Azərbaycan parlament seçkiləri ölkədə böyük bir səs-küyə səbəb oldu. Bununla bağlı kəndlərin etirazı da oldu. Ümumiyyətlə, 5 siyasi partiya bu seçkiləri tanımadıqları ilə bağlı, yəni bu seçkilər... Müsavat partiyası da belə bir bəyanat verir, 6. Bəli, 6 partiya. Bu seçkiləri nəsələ tanımadıqlarına bağlı bəyanat verdi. Ümumiyyətlə, beynəlxalq təşkilatların böyük bir qismində seçkilər qeyri-demokratik şəkildə şəraitdə keçirildiyini bildirdi. Ümumiyyətlə, ölkədə hazırda nə baş verir? Əvvəl onu deyim ki, bu seçkilərdən əvvəl Azərbaycan Prezidenti İlham Əliyev ölkədə analog olmayan bir demokratik seçkilər keçirəcəyi ilə bağlı vəd vermişdi və bununla bağlı bütün dünya ölkələrini bu seçkiləri müşahidə etməyə çağırmışdı. Avropa Şurası, Avropa Birliyi, ATƏT və digər beynəlxalq təşkilatlar bu seçkiləri müşahidə etməyə çağırmışdı. Buradan görsən o idi ki, İlham Əliyev ilk dəfə Azərbaycanda həqiqətən də ənənəvi olmayan, yəni klassik seçki saxtakarlığına uyğun olmayan bir seçkilər keçirməyi düşünür və təbii ki, bu seçkiləri də seçki islahatları adı altında cəmiyyətə təqdim edirlər ki, seçki islahatları keçiriləcək əvvəlkilərdən fərqli olaraq. Yadınıza gəlirsə, Strateji Tədqiqatlar Mərkəzinin rəhbəri Zahid Oğuzov belə bir bəyanat verdi ki, cəmiyyət hazırlaşmalıdır ki, indiyə qədər adı eşidilməyən insanlar, yəni ənənəvi olmayan insanların adı parlamentdə eşidiləcəkdir. Başqa bir yapı nümayəndəsi Azərbaycan müxalifənin daha geniş şəkildə parlamentdə təmsil olunacağı ilə bağlı bəyanatlar verdi və s. və s. Təbii ki, bütün bunlar hamısı doğrudan da Azərbaycanda müəyyən bir hakimiyyətin müəyyən bir qanadının demokratik seçki keçirmə və cəmiyyətdə ictimai həmrəyliyə nail olmaq niyyətlərindən xəbər verdi. Dərhal bundan sonra digər qanad, konservativlər deyə, dərhal öz mövqələrini ortalığa qoydular. Ramiz Mehdiyevin başçılığı altında rəhbərliyi ilə ilk dəfə bəyanat verdi ki, Azərbaycanda biz təsadüf adamları, cavanları, yeni adamları hakimiyyətə buraxa bilmərik. Onların bəyanatları, dövlətlər arası münasibətləri, körlüyər və s. və s. Ondan sonra biz Jirinovskinin bəyanatını eşitdik. Jirinovski belə bir bəyanat verdi ki, keçmiş SSR respublikaların hamımızı qərbə tədricə inteqrasiya edəcək və anti-Rusiya göy körpüsü yaradılacaq. Bir Azərbaycandan başqa, çünki Azərbaycanda bunu müqamət göstərə biləcək güclü bir insan var. Buna da deyə Ramiz Mehdiyev nəzərdə tutur. Çünki Azərbaycan rəhbəri ifadəsi işlədilmədi və Azərbaycan rəhbəri də Davosda dedi ki, biz demokratik seçki keçəcəyik və qərbə inteqrasiya yolu tutacaq. Biz bilirik ki, heç bir ölkədə seçkilər total şəkilləri saxlanacaqsa, həmin ölkə Avropa ilə hər hansı bir inteqrasiya, siyasi inteqrasiyadan söhbət edə bilməz. Ona görə də keçmiş SSR respublikalarının Avropa inteqrasiyasının qarşısını almaq üçün birinci növbədə seçkili orqanları saxta yoluna keçir. Ya prezident seçkilər, ya baxın, bizlə müharibə vəziyyətində olan Rusiya tərəfindən bizim torpaqlarımız alınıb hədiyyə verilən, Rusiyanın strateji müttəfiq sayılan Ermənistanda 4 dəfə hakimiyyət dəyişilibdir, prezident. Tamamilə fərqli insanlar prezident olub, Azərbaycanda dəyişilməyib. Gürcüstan, Ermənistan parlamentində kifayət qədər müxalifət var, hətta o müxalifətin bir qanadı bilirsiniz, hakimiyyətə gəldi, müxalifətdən hakimiyyətə gəldi. Azərbaycanda belə bir şey yoxdur. Gürcüstanda, Ukraynada, bütün keçmiş SSR məkanında, parlamentdə, müxalifət, geniş təşkildə, ölkədə demokratik siyasi partiyaların hamısı parlamentdə təmsil olunur. Ülkənin suverenliyinin və müstəqilliyinin müdafiə olunmasında aktiv iştirak edirlər. Ölkədə ölkə əhalisinin sosial-iqtisadi haqlarının qorunmasında iştirak edirlər. Tək Azərbaycan bu mənada istisna təşkil edir. Bu da Jirinovskinin dediyi kimi, o Azərbaycanda olan güclü adamın Azərbaycanın Avropaya inteqrasiya etməsinin qarşısını alması ilə bağlıdır. Bunun da üsulu seçkilərin saxtalaşdırılmasıdır. Və bu seçkilər əvvəlki seçkilərdən fundamental şəkildə ondan fərqlənir ki, əgər əvvəlki seçkilərdə seçki saxtakarlığı belə qeyri-şəffaf şəkildə həyata keçirilirsə, gizlin keçirilirsə, seçki komissiyalarının üzvləri çalışırdılarsa bunu ötbasınca, bu da açıq, demonstrativ şəkildə, hamının gözü qarşısında niyə belə elədilər? Məsələn, niyə bunu, hətta bu saxtakarlığı niyə gizlin eləmədi? Çünki aşkar şəkildə bilsin ki, bu parlament saxta parlamentdir. Bu parlament doğrudan da qanun açıq aydın pozulması ilə təşkil olunan bir parlament ki, qərb tanımasın bu parlamenti və yenə də qərbin Azərbaycan arasında bir uçurum yaransın və Azərbaycan Avropa inteqrasiya edilməsin. Bu məqsədlərini də satdılar. Ən maraqlı məsələlərdən biri seçkidən bir gün sonra Rusiyanın ORT televiziyasında verilən bəyanatdır. Həmin televiziyada belə bir bəyanat verilir ki,
deməli Rusiya Azərbaycan arasındakı ənənəvi münasibətlərə xələl gətirə biləcək hər hansı bir partiyanın, hər hansı bir nümayəndəsi Azərbaycan parlamentində təmsil oluna bilməz. Bu onu göstərir ki, bu parlament seçkilərinin saxtalaşdırılması və parlamentin bu tərkibdə təşkil edilməsi Rusiya dövlətinin maraqlarına uyğundur. Bilirsiniz, Rusiya-Azərbaycan ənənəvi münasibətləri Azərbaycanın bir müstəmləkə, Rusiyanın isə bir imperiya dövləti olması üzərində qurulub. İstər Çar dövründə, istər Komünist Partiyası dövründə fərqi yoxdur. Bu ORT-nin verdiyi bəyanat odur ki, Azərbaycanın Rusiyanın müstəmləkəçiliyindən xilas olmasını istəyən, Rusiyanın Azərbaycanın maraqlarına zidd addımlarına qarşı etiraz edən, o cümlədən Ermənistanın Azərbaycana qarşı olan işğalçılıq siyasətinin əleyhinə çıxış edən hər hansı bir adam parlamentdə təmsil oluna bilməz. Baxın, parlamentdə bəzi müxalif qüvvələr deyirlər təmsil olunur. Həmin müxalif qüvvələrin seçki qabağı verdiyi bəyanatlara baxın. Qudret Həsənquliyev açıq şəkildə dedi ki, Azərbaycan Rusiyanın bütün təkliflərini qəbul eləməlidir. O, Kömür İttifaqına girməkdir, Kollektiv Təhlükəsizlik Şurasına girməkdir və s. və s. Yəni, faktiki olaraq, Azərbaycanda da o müxalif kəsi, o adamlar müxalifət adında parlamentə buraxılır ki, onlar Rusiyanın, Rusiya-Azərbaycan arasında o ənənəvi, müstəmləkə, imperiya münasibətlərinin saxlanmasında bir vasitə iştirak eləsin. Yəni, faktiki olaraq bu parlament Azərbaycan müstəqilliyinin və suverenliyinin məhdudlaşdırılması məqsədlə təşkil olunubdur. Bu parlamentdə ola bilsin Qarabağın da ermənilərə verilməsi ilə bağlı qərarlar qəbul edəcək. Bu parlament Azərbaycan xalqının iradəsini ifadə etmir. Bu parlament Rusiya dövlətinin maraqlarını ifadə edir. Rusiyanın iradəsi ilə təşkil edilmiş bir parlamentdir. Siz baxın, müsahibəyə yəni özünüz də istədiniz. Ölkə başçısı İlham Əliyev belə bir fikir söylədi ki, əgər xalq bu parlament seçkilərindən narazı olarsa, seçkilərin keçirilməsindən narazı olsa, ayağa qalxardı. Seçkidə iştirak edən partiyaların heç biri bu seçkilərin nəticələrini qəbul eləməyib. Bu bir. İkincisi, bu seçkidə iştirak edən bir tərəflərin heç biri seçkinin nəticələrini qəbul eləməyib. Söhbət burada xalqı qoyaq qarağa. Sən mənlə rəqabət aparırsan, yəni bir oyun oynayırıq. Mən sənin qələbəni qəbul eləmirəm. İdmanda bilirsiniz, hakim var. Tərəflər biri ucuzanda, o qəbul eləyir, məğlub gedir, o birisinin də əlini sıxır. Biz sənin əlini sıxmamışıq bu seçkilərdə doğrudan demokratik qanun yolundan qalib gəldiyi o, səni təbrik eləmişik, etiraf eləmişik. Bunun da əlimizdəki olan faktlar var. Seçki saxtakarlığına qarşı mübarizə kimin vəzifəsidir? Dövlət Təhlükəsizlik Komitəsinin, Azərbaycan prokurorluğunun. Bunlar hamısı seçki cinayət, dövlətin, hakimiyyətin qəsb edilməsidir. Bundan böyük hansı dövləti cinayət ola bilər? Xalqlar üçün çıxmalıdır, seçkilər üçün çıxmalıdır. Seçki gəlib səsini verib və yaxud da oturub evində. Biz də bu seçkidə baş verən qanun pozuntularını, cinayətləri aşkar eləmişik. Buyurun, prokurorluğa göstəriş verib cinayət faktlarını araşdırsın. Nəyə görə xalq küçəyə çıxmadı? Bəli, Azərbaycanda bəzi qüvvələr istəyirlər ki, Azərbaycanda istabillik pozulsun və Rus qoşunları Azərbaycana gətirsin. Yaxın vaxtlarda bu istiqamətdə müəyyən addımlar atılacaq. Parlamentin bu şəkildə təşkil edilməsində də məqsəd Azərbaycanda ictimai siyasi vəziyyəti gərginləşdirmək, xalqı inqilab və üsyan istiqamətindən yönəltmək, İç saxnaşmanı yaratmaq, Suriyada olduğu kimi, İraqda olduğu kimi, Yəməndə olduğu kimi xarici qoşunların, o cümlədən birinci növbədə Rusiya qoşunlarının Azərbaycan gətirməsinə nail olmaqdır. Bu bir ssenaridir. Bu bir ssenarini aktiv şəkildə uzun müddət işləyirlər. Doğrudan da İlham Əliyev xalqdan dəstək istəyir bu özünün Davosda verdiyi bəyanatın ən azı şeyləmə üstündə durması üçün. Amma başqa qüvvələrdə bundan Rus qoşunlarının Azərbaycan gətirməsini istifadə edib ölkədə çaxnaşma sala bilərlər. Biz Qubada bu çaxnaşmanın şahidi olmuşuq, İsmailədə eksperimental bu çaxnaşmanın şahidi olmuşuq, Mincəçevirdə şahidi olmuşuq, Gəncədə bu hadisələrin heç biri Azərbaycan xalq hərəkatı deyil. Bunların hamısı elita tərəfindən həyata keçirilən kiçik çaplı destabilizasiyadır ki, bunu məşq edirlər ki, bütün Azərbaycanda lazım olduğu destabilizasiya necə həyata keçsinlər. Baxın, əgər seçkidə bu qədər Azərbaycan dövlətinin müstəqilliyinə, suverenə zidd insan seçki saxtakarında iştirak etsə, bu müəllimlərdir, nə bilim icrabatçılarıdır, jeketçiləridir, nə bilim məmurlardır, polislərdir. Bəli, indi görün bunların vasitəsini ölkədə necə böyük çaxnaşma yaratmaq olar, necə böyük destabilizasiya etmək və Rus qoşunlarının da Azərbaycan gəlməsi üçün bir bəhanə vermək olar. Biz onsuz da şikayət eləmişik. Bu seçki dairə şəxsən bizim partiyanın iştirakı bütün dairələrdən şikayət vermişik. Biz bunu Avropa Məhkəməsinə qədər aparacağıq. Yerli məhkəmələrə göstəriş verməlidir. Açıq-aydın qanun pozuntuları müşahidə olunan dairələrin nəticələri ləğv olunur. Məsələn, mənim dairəmdə ayın 8-də mən müşahidə aparmışam. Mən bilirsiniz, 9-da heç bir məntəqədə olmamışam.
8-ində apardığı müşahidə nəticəsində məntəqədə bültenlər olmuyor, aparıblar. Hara aparıblar, kimi aparıb, niyə aparıb? Məntəqədə, məntəqə sədrinə deyirəm, haradadır bülten, deyirəm, skladardadır, yerin bilmir. İki nömrəli məntəqənin, məntəqə komissiyasının üzvü deyir ki, bizim sevimiz balacı, deyirəm, bültenlərin yarısı burada yoxdur. Haradadır deyir, o birisi deyir, məntəqədə, məntəqənin seyfindədir. O birisi məntəqədə də məntəqə komissiyasının sədrinin bir də tamamilə yad bir adam. Həmin adam da seçki jurnallarının qoltuğunda bizlə bərabər kənardan gətirir şeyə, məntəqəyə. Yəni, söhbət bu iki bülten atmaqdan, başqa bir rayonda yaşayanın gəlib burada ses verməsinə gəlir. Söhbət prezident aparatından siyahı veriblər. Kimə nə qədər səs yazmaq lazımdır? Onu veriblər Mərkəzi Seçki Komissiyasına. Mərkəzi Seçki Komissiyası verib dairələrə, dairələrdə məntəqələr və beləliklə də dairənin verdiyi nəticələrlə MSK-nın nəticələri fərqlənib, məntəqələrin verdiyi nəticələrlə dairənin eyni saxtakarlıqdır, amma nəticələr prezident aparatının verdiyi o rəqəmlər çərçivəsində aparılmalıdır. Yəni, bu qədər açıq aydın, məsələn, bizim dairədə 1000-dən bir qədər artıq adam seçkiyə gəlib, MSK 9000 adam gəldiyini deyir, yəni 47-48% seçki gəlib. Bunu hətta o udan adam özü də etiraf edir ki, biabırçılıqdır. O kimi ki, udan elan eləyiblər bizim dairədən, Ülvi Quliyev, o da deyib ki, biabırçılıqdır, heç kəs gəlmədi. İndi bu qədər sən 8000 saxta bülüten yazırsan, sən hansı seçkidən söhbət gedir? Xalqın 90%-i açığı bilərsiniz. Bu seçkilər passiv boykot elə, gəlmədi. Bunun özü Azərbaycanın seçki sisteminə xalqın etimad göstərmədiyinin bir əlamətidir. Bu gərək dövlət başçısını bu düşündürsün. Cəhənnəm bu seçkinin nəticəsi olur. Düşündürməlidir bunları ki, xalqın 90%-i dövlətə etibar eləmir. Xalqla dövlət arasında nə bir uçurum var? Uzun illər aparılan bu... Baxın, 30 ildə Azərbaycan parlamentinin yalnız 10-15% dəyişilir. Bax, bu seçkilərdə də yenə də cəmisi 10-15% dəyişilir olur. Yerdə qalan, onda bu hər seçkidə 60 milyon pul niyə xərcləyirsiniz? Bu dövlətiniz vəsaitini niyə məhv edirsiniz, dağıdırsınız?